Xarici nömrədən zəng gəlir və müxtəlif bəhanələrlə vətəndaşlardan kart məlumatları soruşulur. Məsələn, bildirilir ki, sizi bankdan narahat edirik və dəqiqləşdirmə aparılır. Kartın şifrəsini verin və ya bankın kartınızın balansından texniki səhv ucubatından pul silinir. Bunun qarşısını alınması üçün çalışırıq. Bank məlumatlarınızı bizimlə bölüşün və s. Kiber cinayətkarların qurbanının məlumatları paylaşması ilə onun hesabındakı vəsaitin oğurlanması cəmi bir neçə dəqiqə çəkir. Bank kartlarından pulların oğurlanması məsələsi illərin problemi olsa da, ölkəmizdə bu cür faktlar yenidən aktuallaşıb. Məsələn, Nərimanov rayonunda bir vətəndaşa xarici nömrədən zəng olunmaqla bank kartının məlumatları istənilib. Kart sahibi heç bir dəqiqləşdirmə aparmadan məlumatları tanımadığı şəxsi ötürüb. Nəticədə hesabında olan küllü miqdarda vəsait mənimsənilib. Təsəvvür edin, əziyyətlə yığdığımız pulları heç bir zəhmət çəkmədən kartımızdan oğurlayırlar. Texnobloger Fərid Pərdəşünas bildirdi ki, dələduzlar aldatmaq istədikləri insanları xüsusi olaraq seçirlər və araşdırırlar. Hər bir şəxsin başına gələ bilər. Yəni, əgər sizin məlumatlarınız internetdə varsa və yaxud da ki, nömrəniz müxtəlif tətbiqlərdə qeydiyyatdan keçmişsinizsə varsa, hansısa databazda varsa, onlar da müxtəlif yollardan Azərbaycan nömrələrini əldə edirlər. İnternetdən o nömrələri alırlar və virtual nömrələrdən və yaxud da ki, caller ID spoofing vasitəsilə öz nömrələrinin ID-lərini dəyişməklə insanlara zəng edə bilirlər. Mütəxəssis qeyd edir ki, bəzən şəxsi məlumatlar xüsusilə də mobil nömrələr, sosial şəbəkələr və internet alış-veriş saytlarından da əldə edilə bilir. Facebook, LinkedIn kimi platformalarda ara-sıra sıntılar verir. Yəni, bir müddət əvvəl müəyyən olmuşdur ki, LinkedIn-də milyonlarla istifadəçinin məlumatı oğurlanıb. Facebook-da 100 minə yaxın Azərbaycan istifadəçinin məlumatı da oğurlanmışdı. Burada biz baxdıq ki, bütün istifadəçilərin nömrələri orada qeyd olunubdur. Yəni, bu internetə sızıbdır. Yəni, böyük şirkətlər belə boşluqlar verə bilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin kütləvi informasiya vasitələri və ictimaiyyətlə əlaqələr şöbəsinin rəisi Elşad Hacıyev bildirdi ki, son zamanlar bu cür halların sayı artıb. Cari ildə kiber üsullarla aldatma, etibardan sui-istifadə etməklə 150-dən artıq bank kartlarına müdaxilə olunması ilə bağlı polis orqanlarına şikayət daxil olub. Onların böyük əksəriyyəti müəyyən olunaraq vurulan zərərin ödənilməsi təmin olunub. Ancaq elə hallar var ki, istisna yaradır. Əməliyyat axtarış işi digər ölkələrin yurisdiksiyasına daxil olduğu üçün vaxt aparır. Qeyd edək ki, belə hallarla rastlaşan vətəndaşlar dərhal polis orqanlarına müraciət etməlidir. Əkbər Əlizadə, Yunis Əhmədli, Mahmud Rövşənoğlu, ATV Xəbər.